Formula 1 üzrə Dünya Çempionatında cari mövsüm artıq start götürüb. Mundialın iki mərhələsi geridə qalıb. Pilotlar əvvəlcə Bəhreyn, ardınca İtaliyada ən güclünü müəyyənləşdiriblər. Mayın 2-sində isə Portuqaliyada yarış keçiriləcək. Portuqaliyanın ardınca İspanya, daha sonra Monakoda Grand Prix yarışı təşkil olunacaq. Bundan sonra isə, yəni 6-cı mərhələ məhz Bakıda, Küləklər şəhərində təşkil olunacaq. Azərbaycan Grand Prix'si iyunun 4-ü və 6-sında reallaşacaq. Bakı Şəhər Halqası Əməliyyat Şirkəti mövsümün 6-cı mərhələsinə hazırlıqlarını davam etdirir. Hökumət evinin qarşısında quraşdırılan pit stop zonasında demək olar ki, tamamlanma işləri gedir. Hazırlıq çərçivəsində trekin ətrafına təhlükəsizlik bariyerlərinin quraşdırılmasına da start verilib. Bütün hazırlıq işləri ölkəmizdə tətbiq olunan karantin rejiminə uyğun şəkildə aparılır. Təqribən 5 həftə müddət qaldığını nəzərə alaraq, yarışa hazırlıq işləri tam sürəti ilə öz qaydasında həyata keçirilir. Xüsusən də pandemiya şəraitində keçdiyini nəzərə alaraq, yarışın təşkilində əsas rəhbər qurumlar olan Beynəlxalq Avtomobil Federasiyası, Formula One Management Komissiya Təşkilatı və eləcə də Azərbaycan Respublikasının müvafiq qurumlarının bütün tövsiyə və göstərişləri rəhbər tutulur və pandemiya ilə bağlı bütün lazımı tədbirlər görülür. Hal-hazırda iki istiqamətdə, istər trek ərazisində, yəni yarışın baş tutacağı yarış trekində, istərsə də komandaların Formula 1 Avtomobil Federasiyasının personalının qonaq olacağı və çalışacağı paddock zonasında paralel olaraq iki istiqamətdə tikinti və quraşdırma işləri gedir. Bütün mərhələlərdə olduğu kimi, Azərbaycan Grand Prix-sində də 10 komandanın ümumilikdə 20 üzvü mübarizə aparacaq. Pilotlar Bakı şəhər halqası adlandırılan yolda yarışacaqlar. Yolun uzunluğu 6 kilometrdir və saat istiqamətinin əksinə hərəkət edir. Azadlıq meydanından başlayan yol hökumət evinin ətrafı ilə fırlanaraq Qız qalasına çatmaq üçün içəri şəhər ətrafında 2,2 kilometr dairə edir və Neftçilər prospektinə çıxaraq başlanğıc yerə dönür. Trekin ən geniş yeri 13 metrdir. Ən dar hissəsi isə trekin içəri şəhər ətrafında olan bölmələrində, o cümlədən 7-ci və 8-ci döngələrində 7,6 metr təşkil edir. Xatırladaq ki, bu ölkəmizdə keçiriləcək 5-ci yarış olacaq. 2016-cı ildəki ilk mərhələ Avropa Grand Prix-si adlandırılmışdısa, növbəti 3 mövsümdə Bakıda reallaşan turnir Azərbaycan Grand Prix-si olub. Küləklər şəhərindəki əvvəlki 4 Grand Prix-ni müvafiq olaraq Almanyalı Nico Rosberg, Britaniyalı Lewis Hamilton, digər Almanya təmsilçisi Sebastian Vettel və Finlandiyalı Valtteri Bottas qazanıb. Formula 1 üzrə Dünya Çempionatının 72-ci mövsümü mərhələ sayına görə rekorda imza atacaq. Belə ki, bu il 23 Grand Prix-nin keçirilməsi planlaşdırılır. 2021-ci il Dünya Çempionatına dekabrın 12-sində Əbu Dabidə yekun vurulacaq.